Salam əziz izləyicilər, hər kəs xoş gördü. 18 may 2024-cü il. Gördüyünüz bala qara, yanı balalı dügə satışa çıxıb. Mal sahim dediyinə görə birinci qarına 4 aydır doğub, altındakı bala erkəkdir. Mal sahibi deyir, ikinci qarına da martın 1-də bəhərin alıb, yəni 1 aylıq, 2 aylıq, 2 aylıq boğazdır. Buyurub baxa bilərsiniz. Gün ərzində səhər axşam mal sahibi deyir, təmiz 13 litr baladan əlavə süd verir. Böyük maldır, mal sahib deyir, beli qazelə dəyir, qiymətin 3500 manata deyir, real alıcı olsa təbii ki, aşağı yeri var. Buyurun, baxın, dəyərli izləyicilər. Hər kəsə öncədən təşəkkürlər.